Davam edir əziz tamaşaçılarımız. Növbəti maraqlı mövzumuza keçməmişdən əvvəl mən Mədəri Hospitalda bəzi elanları sizin nəzərinizə çatdırmaq istəyirəm. Mədəri Hospitalına 6, 7, 8, 9 noyabr tarixlərində İran İslam Respublikasından dəvət olunmuş allergoloq, asma üzrə mütəxəssis Dr. Məhəmməd Nəcəfzadə tərəfindən uşaqlarda və böyüklərdə səbəbi bilinməyən allergiyalar, respirator allergiyalar, asma, bronxit, xroniki davam edən öskürək, gecə səbəbi bilinməyən öskürəklər, yuxarı və aşağı tənəffüs yollarının xroniki xəstəlikləri və s. xəstəliklərin müayinə və müalicəsi həyata keçiriləcək. Telefonları mən xatırladım. 992-055-455-0303 və digər elanımız Mədəri Hospitalda. Dişlərinizdə problem varsa, diş həkimi axtarırsınızsa, ödənişsiz müraciət edə bilərsiniz Mədəri Hospitalın stomatologiya şöbəsinə və stomatoloji xidmətlərdən isə 40% endirimlə yararlana bilərsiniz. Türkiyənin Hacettepe Universitetinin uzmanları stomatoloq Ehsan Hefsaləhsan və Səhər Hefsaləhsan tərəfindən lazer üsulu ilə bütün diş problemlərinin müalicəsi, o cümlədən diş əti xəstəliklərinin müalicəsi, dişlərin bəyazlaşdırılması, implant və implant üstü protezlər, cərrahi uyğunlamalar və s. xidmətlər uşaqlarda və böyüklərdə yeni üsullarla həyata keçirilir. Telefon nömrələri 992-055-455-0303 Və Mədəri Hospitalda üçüncü sonuncu elanımız Azərbaycana yeni Mədəri Hospital tərəfindən daha bir ultrasəs müayinə cihazı Volution E10 sizə təqdim olunur. Müayinə radioloq doktor Fəridə Abbasova tərəfindən aparılır. Əziz qadınlar, övladınızı sağlam dünyaya gətirməniz üçün erkən nəticəni əldə etmək imkanı yaradır və başqa orqanlarda, süd və əsi qalxana bənzər vəzi daxil orqanlarda maqnit rezonans və kompüter tomoqrafiya müayinəsi qədər dəyi nəticələr görüntünün hər nöqtəsində yüksək dəyili, effektivli 2-3-4D görüntünü əldə edə bilərsiniz. Telefonlar 992-055-455-0303. Mən mövzumuzu qeyd edeyim. Burun tənəffüsü problemləri, burun tıxanıqlığı həm uşaqlarda xüsusən də, həmçində böyüklərdə bu haqda məlumat vermək üçün bizim həkimimiz, həkim mütəxəssisimiz studiyamızdadır. Türkiyənin Hacettepe Universitetinin məzunu, hal-hazırda Mədəri Hospitalda fəaliyyət göstərən uzman otorinolaringoloq Tural Hacı Mirzəyev. Suallarınız varsa əziz tamaşaçılarımız, həkim alt xətt iş Instagram səhifəmiz aksidir. Programımız canlı yayımlanır, yazıb göndərə bilərsiniz. Tural doktor canlı yayımda suallarınızı cavablandıracaqdır. Doktor, xoş gəlmisiniz. Xoş gəldim. Çox xoş deyindir. Siz studiyamızda görmək. Mənə dəvətlədiyiniz üçün təşəkkür edirəm sizə. Biz təşəkkür edirik gəldiyinizə görə və çox aktual bir problem burun tənəffüsü tıxanıqlığı. Xüsusən də bu mövsümdə bizə suallar da çox ünvanlanır. Məhz burun tıxanıqlığı əsasən hansı səbəblərdən yaranır? İstəyirsiniz belə başlayaq. Burun tıxanıqlığı biraz geniş bir mövzudur və Azərbaycanda aktuallığı heç zaman ölməyəcək. Çünki belə deyək də bizim regiona məxsus bir şeydir burunla bağlı problemlər. Buna böyüklərdə və uşaqlarda olaraq ayırsaq daha rahat olar bizim üçün. Uşaqlardan başlayacaq olsaq, öncəliklə ən sadədən gedəcək olsa qrip zamanı. Hamımızda burun tıxanıqlığı olur, eyni zamanda uşaqlarda da. Amma qrip keçdi, burun tıxanıqlığı keçir. Xüsusi bir müalicəyə ehtiyac yoxdur. Əgər çox əziyyət çəkirsə uşaq, gecələr boğulma və s. kimi olursa, müvəqqətə 2-3 gün istifadə eləmək üzrə burun damcıları verilir. Onunla da məsələ bitmiş olur. İkincisi, allergik rinit ola bilər, eyni böyüklərdə, uşaqlarda da ola bilər. Bunlarda burun tutulur, tutulmasının səbəbi də seliklik işarların şişkinləşməsi olur. Burun içində seliklik işarlar şişkinləşir, burun bağlı qulaqları və ya burun ətləri dediyimiz konxalar şişkinləşir və məsafə daraldığı üçün burun tənəffüsündə problem yaranır. Təbii ki, bunlarda başqa simptomlar da olur. Belə ki, bunlar tez-tez askırır, burundan sulu axıntı gəlir, burunları qaşınır və bunlara allergik rinit diaqnozu qoyularaq dərman müalicəsi ilə müalicə gedir. Adətən dərman müalicəsi ilə bu simptomlar gerilir və burun ətlərində də kiçilməyə nail olunur. Əgər təbii ki, burun ətlərində kiçilməyə nail olunmazsa, onlara radiofrekansla belə deyək, kiçik cərrahi müdaxilə ilə burun ətlərini kiçiltərək tənəffüsü normallaşdırmaq mümkündür. Yəni, bu hansı stadiyaya gəldikdə artıq göstəriş olur radiofrekansla? Belə ki, dərman müalicəsinə cavab vermir. Bir dərman verirsən, bəli, təsir eləmir. İkinci, başqa bir qrup dərman verirsən, o da təsir eləmir. Və uşağın simptomları ciddidir. Deyək ki, gecələr boğulur, uşaq rahat nəfəs alamır və s. Məcbur olaraq uşağı rahatlatmaq üçün o zaman kiçik cərrahi müdaxiləyə müraciət olunur. Burada yenidən onların yarama, böyümə ehtimalı nə dərəcədədir? Yaranma ehtimalı təkrar var, çünki allergik rinit bir həyat boyu gedəcək bir xəstəlikdir. Sadəcə olaraq biz onu dediyim kimi cərrahi müdaxilə ancaq o zaman edir ki, artıq başqa çıxış yolumuz yoxdur. Bəli, yəni bu şəkildə buraxa da bilmirik uşağı və müdaxilə eləmək məcburiyyətindəyik. O zaman ancaq cərrahi müdaxilə gedir, amma bu çox az hallarda olur. Adətən dərman müalicəsi ilə 90%-in üzərində nəticə almaq mümkün olur.
allerginlikte. Ondan başka tabii ki farklı şeyler var böyle deyik. Burun çəpər əyriliyi uşaqlara çox xas olmasa da, amma doğum sırasında alınan travmalara bağlı çəpər əyriliyi olabilir və yaxud da sonradan uşaq yıxılır, çəpər əyriliyi olur. Bunlarda təbii ki, ciddi simptom vermirsə, ciddi səviyyədə deyilsə əgər, biz 13-14 yaşına qədər gözləyib, sonrasında əgər şikayəti varsa əməliyyat edirik. Amma yox, ciddi səviyyədədirsə uşaqda ciddi simptomlar verir, gecələr xoruldayır, artıq yata bilmir, boğulur və s. Məktəb həyatına təsir edir və s. Bu halda təbii ki, 5 yaşından sonra yenə də əməliyyat oluna bilir. Təbii ki, böyüklərdəki kimi deyil bu əməliyyat. Daha az travmatik, daha kiçik bir müdaxilə şəkildə həyata keçirilir. Ondan başqa uşaqlarda fərqli ola biləcəyi şeylər, məsələn, poliplər ola bilir. Adətən doğrudur, böyüklərin xəstəlidir, amma 12-13 yaşında uşaqları da ortaya çıxa bilir. Xüsusilə güclü, şiddətli allergiyası olan uşaqlarda görülür. Təbii ki, burada öncəliklə dərman müalicəsi, allergiyanın kontrol altına alınması. Əgər simptomlar geriləməzsə, şikayətlər geriləməzsə, yenə də əməliyyat şəklində endoskopik olaraq poliplərin təmizlənməsi həyata keçirilir. Bir də uşaqlarda doğuşdan qalan bəzi problemlər olur. Belə ki, ana bətnindəyikən insanın müəyyən işə yarayan kisələr olur, kanallar olur və s. Amma doğuma yaxan bunlar hamısı sorulur və orqanizmdə iz buraxmadan yox olub gedirlər. Bəzən bu kisələr, kanallar və s. bağlanmır və doğuşdan uşaqda qala bilir. Bu, hər hansı bir yerində ola bilir. Eyni zamanda burunda da ola bilir doğuşdan törəmə şəklində. Belə deyək, hətta biz heç bir həftə olmadı hər halda o xəstənə əməliyyat elədiyimiz. 3 aylıq bir uşağı əməliyyat edirik bu səbəblə. Doğuşdan burunda 10 günündə bizə müraciət eləmişdilər. Nəfəs almaqda çətinliyi var idi, qidalana bilmirdi. Çünki həm ağızla nəfəs almaq məcburiyyətində, həm qidalanmaq olmurdu və boğulurdu. Uşaq ağzını bağlayınca boğulub oyanırdı hər səfərində. O uşaqda, belə deyək, biz onu öncəliklə çox kiçik olduğu üçün spreylərlə bir müddət idarə etmək istədik. Amma belə deyək də, 3 aylığına gəlincə artıq baxdıq, spreydən də fayda görməyə başladıq və biz onu əməliyyatləməyə məcburiyyətində qaldıq. Bunda burun içərisində törəmə idi. Törəmənin bir qismi kista şəklində, bir qismi sərt material şəklində idi. Hətta şəkildə də orada bu xəstənin MRT şəkildi. Qorxu filminə oxşasa da bu bizim MRT-də olan görüntümüzdür. Bəli, 3 aylı uşaq burunda ağ törəmə var, üzərində də ox var. Bu ox bütün törəməni göstərir. Burun sol tərəfini tamamən doldurub, yəni 1 qram da olsun orada yer yoxdur. Burun çəpərini tamamən qarşı tərəfə, sağ tərəfə doğru əyib. Getdikcə böyüyürdü, hə? Siz deyirsiniz, 10 günündə belə deyil mi? Bəli, bəli. Böyüyürdü, artıq belə deyil də mümkün deyildi bunu ertələmək. Və burun üzərindən, burun sümüklərinin arasından burunun xaricinə çıxmışdı. Onu da biz videoda görəcəyik uşağın şəklindən. Onda elə mən istəyirəm, bizim sujetimiz gəlsin. Təbii ki, ona baxaq. Tamaşaçılarımız onu izləsinlər, elə baxaq, sonra onun əsnasında tamaşaçılarımıza məlumat verək. Buyurun, əziz tamaşaçılarımız, video görüntümüzü izləyin, sonra canlı yayımda mövzumuza davam edəcəyik. Pasiyentimiz 3 aylıq bir körpə uşaqdır, gördüyümüz bu uşaq. Deməli, bizə ailə tərəfindən başvurmaların səbəbi, birinci, burun üzərində burada da baxınca xaricdə görsənən şişkinlik və nəfəs almaqda çətinlik şikayəti var idi. Biz xəstəni müayinə etdiyimizdə bayırdakı şişliyin sadəcə icebergin görünən tərəfini olduğunu anladıq. Çünki burun içərisində tamamən sol tərəfini bağlayan və burun çəpərini, ortada yerləşən burun çəpərini tamamən sağ tərəfə itələyərək xəstənin nəfəs almasına mani olacaq səviyyədə qapadan bir törəməsi vardı. Xəstəyə təbii ki, araşdırma məqsədi ilə tomografiya və MRT-lər çəkildi və bu zaman bu gördüyümüz kütlənin beyinlə, ön kəllə əsası ilə əlaqəli olduğunu düşündürən bir görüntü çıxdı. Biz xəstəyə əməliyyat planladıq. Yaşı azdır, amma nəfəs alması mümkün deyil. Onu almaq gərəkir. O səbəbdən biz inşallah xəstənin əməliyyatını endoskopik olaraq burun içərisindən hər hansı bir kəsik olmadan həm burun üzərindəki törəməni, həm də burun içərisindəki törəməni almağı planlaşdırıq və təbii ki, kəllə əsası ilə əlaqəli varsa, oradan ayrıldıqdan sonra kəllə əsasının təmir edilməsi yenə də endoskopik olaraq kəsik olmadan həyata keçiriləcək. Bir də xaricidəki qısmını da əgər burun içindən almağı bacarsaq,
bir kəsik olunmayacaq. Əgər çətinlik olarsa, təbii ki, kiçik bir kəsiklə burun üzərindəkində almağı planlaşdırırıq. İnşallah planlarımız uğurlu keçər və körpəyə də bizim bir xeyrimiz dəyər. Bizim şişimiz həmən girişdə gördüyümüz bu şeydir. Burnu tamamilə bağlayıb. Əməliyyat uğurlu keçdi, hər hansı bir problemin ağırlaşma yaşamadıq, özünü də yaxşı aparıb. Nənəsə, uşaq indi necə yatır, necə nəfəs alır? Bu gecə çox rahat yatmış, biz də doktorumuza çox minnətdarıq, seçimimizdə yanılmadıq, övladımız öz sağlamlığına qovuşdu, rahat nəfəs alır, minnətdarıq. Bir problemi də yoxdur. Əməliyyatdan öncə bir neçə gün qalacağını planlaşdırsaq da, amma uşağın vəziyyəti qənaət bəxşdir, bir problemi yoxdur. Ona görə uşağı bu günləri əməliyyatın səhərsi günü evə göndərməyi planlaşdırırıq. Və davam edirəz tamaşaçılarımız. İndi bir sürətimiz haqqında da qonağımız məlumat verəcək, doktorumuz məlumat verəcək. Mən doktor haqqında bir məlumatı sizin nəzərinizə çatdırmaq istəyirəm. Mədər Hospitalında Türkiyənin Hacettepe Universiteti Qulaq, Burun, Boğaz və Baş Boğun Cərrahı uzman doktor Tural Hacı Mirzəyev tərəfindən böyüklərdə və uşaqlarda cəmi 3-5 dəqiqə ərzində bütün növ qulaq, burun, boğaz əməliyyatları və poliplərin piezo və diego üsulu ilə aradan qaldırılması, çapıqsız, qansız, ağrısız, adenotonsillektomiya, rinoplastika, septoplastika, haymaritin endoskopik cərrahiyyəsi və s. əməliyyatlar həyata keçirilir. Buyura bilərsiniz Mədər Hospitalına. Və mən bir də təkrar edim ki, proqramımız canlı yayımlanır. Qonağımız Hacettepe Universiteti məzunu, hal-hazırda Mədər Hospitalda fəaliyyət göstərən uzman otorinolaringoloq Tural Hacı Mirzəyevdir. Mövzumuz burun tıxanıqlığı haqqındadır. Suallarınızı Həkim Atxatəş Instagram səhifəmizə yazıb göndərə bilərsiniz. Doktor, suallarımız da gəlib, mən onları səsləndirəcəm, amma istəyirəm bu sujet haqqında da bir daha tamaşaçılarımıza məlumat verərdiniz. Çox qısa yenə də məlumat verim. Bu uşaq bizə 10 günlüyünə dediyim kimi müraciət elədi. Biz ona burun damcısı verdik və s. Bu müddətdə təkrar əməliyyatlədiyimizdə bu artıq 3 aylıq idi. Bu müddətdə uşaq Bakıdakı nə qədər ki həkim var, hamısını gəzib təkrar bizə gəldi və artıq biz əməliyyat qərarı verdik. Yəni, əməliyyat olmasını istəyirik, çünki nəfəs alması qətiyyən mümkün deyil. Nə yemək yiyə bilir, nə nəfəs ala bilir və s. Və çox həkimlə təbii ki, boyun qaçırmış əməliyyat eləməkdən. Bu uşaqla bağlı bizim əsas çətinimiz nədən ibarət idi? Birincisi, törəməsi çox böyük idi və çəkdirdiyimiz tomografiya və MRT-lərdə sanki ön kəllə əsası ilə əlaqəsi vardı və sanki beyinlə bir əlaqəsi vardı kimi görsənirdi. O şəkil yenə tomografiya şəkli yenə gəlsin ekranlara zəhmət olmasa. Bu MRT şəkildir, bəli. Təbii ki, orada bu sadəcə bir kəsikdir. Bu kəsikləri biz oynataraq təbii ki, hər tərəfinə, önünə, arxasına baxırıq. Orada elə bir şübhəmiz vardı bizim ki, ön kəllə əsasında beyinlə əlaqəsi var bu törəmənin və burada
problem nədən ibarətdir? Təbii ki, onu açacaq, beyin açıq qalacaq və o kəllə əsasının təmir edilməsi gərəkir. Burada ikinci bir təmir edilməsi gərəkir və bunun problem nədən ibarətdir? Uşaq çox balacadır. Burnuna alətlər inan ki, girmir. Yəni, iki alət salmalısa buna, bir endoskop tam bu məcburi görüntü üçün və ikinci bir alət, inan ki, burun alətlərini və qulaq alətlərini eləmişik bu əməliyyatı, yəni xırda-xırda. Təbii ki, orada biraz şansımız da gətirdi, beyinlə əlaqəsi olmadığı əməliyyat sırasında gördük. Yəni, burada həqiqətən o qədər böyük görsəndir ki, çox böyüdür, yəni, çox böyüdür. Burun və hətta belə bir şey var, burun içərisindəki normal olması gərəkən belə deyək, orqanların inkişafının qarşını almışdı. Məsələn, burun balı qulaqları, konxalar olmalıdır bizdə. Bu törəmə sıxışdırıb inkişaf eləməmişdi onlar. Yəni, onu alandan sonra da böyük boşluq yarandı. Əslində, elə olmamalıdır. Yəni, burunda normal törəmələr, öz quruluşlar vardır və o balı qulağı dediyimiz orqanlar var. Yəni, əməliyyatdan sonra o balı qulaqları inkişafı... İşte onun zaman içində görəcəyik, çox körpə olduğu üçün inkişaf eləmə şansı yenə təbii ki, var. Bəli, o əksiklərini illara tamamlayacaq və s. Amma nə qədərin bərpa edəcək, onu demək çox çətindir. Nəyəsə ki, bu uşağı əməliyyat elədik, əməliyyat uğurlu keçdi, yəni biz qani olduq, burun üzərindəkini də çıxardıq. Təbii ki, planlaşdırdıq onu burun içərisindən çıxaraq, amma burun üzərindəki şey sərt bir törəmə idi və olan dəlik kiçik, amma törəmə böyük idi. Oradan çıxmadı, məcbur kiçik bir kəsik burun üzərinə eləmək məcburiyyətində qaldıq. Bu uşaqla bağlı da, belə deyək, əməliyyatdan sonra da mən bu uşağı doğrusu bir fikirləşirdim, bir üç gün izləyici qəraldı. Dedim, uşaq üçün böyük bir əməliyyatdır və s. Asan bir şey deyil. Amma inan ki, səhəri gəldim, yəni uşaq gülür, oynayır və s. Bir də anası dedi ki, yəni uşaq üç ay müddətində ilk dəfədir ki, belə normal yatıb. Mən baxdım bəslənməsinə, yanında süt verirlər butulka ilə. Baxdım, yəni uşaq boğulmur, amma halbuki mən uşağa əməliyyatdan qabaq baxandı üzünə, 5-6 saniyədən bir ağız bağlanırdı avtomatik, bağlanınca da boğulurdu, açırdı. Hər dəfə bağlanırdı, boğulurdu, açırdı. Yəni, uşaqda baxdım, əməliyyatdan öncəkinə görə daha yaxşıdır, saxlamağın bir mənası yoxdur. İnkişaf da sürətlə daha yaxşı getməyə başlayır. Təbii ki, uşaq olduğu üçün çox erkən sağalacaq bu uşaq. Körpə olduğu üçün bunlarda sağlama prosesi çox sürətlidir. Heç burnunun üzərindəki iz də böyük ehtimal bir şey qalan deyil. İnşallah kontrola gələcək, baxacaq. Biz təbii ki, danışırıq yəni ailənə də, hər şey qaydasında, hələ ki, bir problem yoxdur. İnşallah bundan sonra da olmayacaq. Əsas vaxtında düzgün həkim mütəxəssisi tapıblar, müraciət ediblər. Doktor, mən istəyirəm, Instagram suallarımızdan da səsləndirəm. Təbii ki. Deməli, bir sualımız, 25 yaşım var, 5 aylıq hamiləyəm, 7 aylar burun çəpəri əməliyyatı olmuşam. İndi tez-tez burnum qanlayır. Nə məsələt görürsünüz, nədən ola bilər? Nədən ola biləri, belədir ki, burada birincisi cərrahiyə bağlı ola bilər. Cərrahi sırasında müəyyən istərsən cərrahi özü bir travmadır. İstəmədiyimiz yerlərə bir travma ola bilər. İkinci bir səbəb hormonlara bağlı, xüsusilə progesterona bağlı bu insanlarda burun ətləri şişkinləşir hamilələrdə. Bu fiziyoloji bir prosesdir. Sadəcə şişkinləşəndə nə olur? Birincisi, nəfəs almaqla bağlı problem yarada bilir. İkinci də burundan hava işləməyəndə burun quruyur və quruyanda da qanama ola bilir. Bu insanlara məsləhət görəcəyimiz ən sadə bir şey, belə deyək də, yağlı damcılar var xüsusi, onlardan istifadə oluna bilər. Eğer onlar yoxsa, adicə deyək ki, çay tikanı yağı və yaxud da zeytun yağı belə istifadə oluna bilər. İki həftə müddətinə bir-iki damcı tökülməsi yetərlidir. Təbii ki, qanaxmalar davam edirsə, artıq müayinə etmək, bir problemin dəqiq adını qoymaq ehtiyacı ola bilər. Digər bir sualımız, haymarit haqqında məlumat istəyir ki, mən onu tamamilə müalicə edə bilərəm, diskomfort yaradır çox. Yəni, yoxsa əməliyyat lazımdır? Haymaritlə bağlı belə bir məsələdir ki, kəskin və xroniki formaları var. Kəskin formalarında hər zaman dərman müalicəsi aparılır və adətən dərman müalicəsinə cavab verir. Amma xroniki bir formadırsa, bu zaman dərman müalicəsində buna heç bir effekt olmayacaq və o əməliyyata gedir. Təbii ki, bunun üçün biz xəstəni müayinə eləməliyik. Ehtiyac halında şübhəmiz varsa klinik olaraq ki, qaymaritdir və xroniki qaymaritdir, bu zaman tomografiya çəkilməlidir. Diaqnoz təsdiqləndikdən sonra əməliyyat olunması lazımdır. Digər bir sualımız, tamaşaçımız qeyd edir ki, məndə iki tərəfli haymır ciblərində poliplər var. Bəzi həkimlər deyilər, əməliyyat etdirək, bəziləri isə əməliyyata qarşıdırlar. Siz nə məsələt görürsünüz? Orada poliplərin böyüklüyünə bağlıdır, xəstənin yaşına bağlıdır, ondan sonra olan əlavə xəstəliyinə bağlıdır, allergiyan şiddətinə bağlıdır və xəstənin simptomlarına bağlıdır. Yəni, bunu nə dərəcə narahat edir? Ona görə burada
çox faktorlar var deyə, yəni xəstəyə birbaşa müayinəli baxıb danışmaq lazımdır. 70 yaşında bir insansa bunu niyə əməliyyat edeyim, məsəl üçün? 25 yaşı var, amma heç bir şikayət yoxdur, niyə bunu əməliyyat edeyim? Yəni burada bütün faktorları nəzərə almaq gərəkir deyə, yəni sadəcə bu bir cümləyə görə xəstəyə bir şey deməm biraz doğru olmaz. Ona görə müayinə eləmək lazımdır, baxmaq lazımdır. Yəqin ki, tomoqrafiya çəkdiriblər, tomoqrafiyanı dəyərləndirmək lazımdır. Və dedim ki, bunları kompleks şəkildə baxaraq o qərarı verilməlidir. Çünki əməliyyat qərarı elə-belə bir şey deyil. Yəni, hər gün insan əməliyyat olmur. Əməliyyata göstəriş varsa, əməliyyat olunacaq. Yoxdursa da biz onu hər tərəfdə anlatacaq, dərman müalicəsi. Burada digər bir məsələ, məhz burun polipləri, əgər heç bir şikayət vermirsə, xərçəngə keçmə ehtimalı varmı? Burada poliplərin bir neçə növü var doğrusu. Sadə poliplərin xərçəngə keçmə ehtimalı sıfırdır, deyə bilər. Yəni, bunların pis tərəfi nədir? Qarşısına çıxan toxumaları sıxışdıraraq, gedə bildiyi qədərlə yer gedir. Gedə bilməzsə artıq, çünki göz var, qonşuluqda, beyin var. Onlarla o əlaqədə olan, o sərhəddə olan incə sümük təbəqəsini əritə bilir. Yəni, onlara yayılə bilər, elə zərər verə bilər. Amma xərçəngi çevrilmə ehtimalı çox düşüktür. Amma, məsələn, inverted papillom dediyimiz bir xəstəlik var. Bu da polipdir, yəni görünüş olaraq. Yəni, bunlar, məsələn, xərçəngi çevrilmə ehtimalı çox yüksəkdir. Xoş xasiyyətdir, amma gördünmü, birbaşa əməliyyatdır. Artıq xəstənin şikayətini də dinləmirik. Əməliyyat edirik, çünki xərçəngə çevriləcək bunu almazsaq. Yəni, polip varsa, mütləq düzgün həkim mütəxəssisə müraciət olmalıdır, artıq siz özünüz müəyyənləşdirəcəksiniz. Adətən görüntü olaraq biz onu anlaya bilirik, belə deyək. Gördüyümüzdə, bəli, gördüyümüzdə adətən ehtiyac qalmır, şübhəli qaldığımız vəziyyət təbii ki, biopsiyə göndərilir, amma göz öyrəşdiyi üçün zaman içində biz onu gözlə anlaya bilirik. Bizim tamaşaçılarımız suallar yazdılar, tez-tez burun tıxanıqlı səbəbləri nədir, amma siz çox səbəb var. Səbəbləri çoxdur, siz onu izah edirdiniz. Bizim Xəzər Media YouTube kanalında da izləyə bilərsiniz, axşam proqram yüklənəcək, oradan da izləyə bilərsiniz. Doktor proqram başlayandan izah edib burun tıxanıqlı səbəblərini, mən bir daha nəzərinizə çatdırım. Mövzumuz burun tıxanıqlı haqqındadır, qonağımız Türkiyənin Hacı Ətəbə Universitetinin məzunu, hal-hazırda Mədərə Hospitalda fəaliyyət göstərən uzman otorinolaringoloq Tural Hacı Mirzəyevdir. Suallarınız varsa həkim @xətiş Instagram səhifəm aktivdir sizin üçün. Bizim bir çox suallarımız uşaqlarda adenoidlə bağlıdır, adenoid böyüməsi ilə bağlıdır. Yenə də mübahisəli mövzudur bizim valideynlərimiz üçün. Hansı yaşda, nə zaman əməliyyata göstərişdir? Əməliyyata göstəriş sadəcə yaş deyil. Təbii, yaş sınırlaması olaraq 2 yaş götürülür. 2 yaşdan böyüklər əməliyyat oluna bilər. Amma bu kəskin bir sərhəd deyil ki, illa 2 yaşı da olmalıdır. Yaş yarım ola bilər, amma adenoid o qədər böyük ola bilər ki, yəni uşağın ciddi simptomatika verə bilər. Bu zaman 2 yaşı gözləməyə ehtiyac yoxdur. Amma təbii ki, gözləmə şansımız varsa mütləq 2 yaşı ötürürük. Birincisi, bir də əməliyyata göstərişlər var burada konkret olaraq ki, bunlar varsa əməliyyat edirik. Bunlar nədən ibarətdir? Birincisi, yuxuda uşağın nəfəs durmaları olursa əməliyyat olunur. İkincisi, inkişafdan geri qalıbsa, boyu çəkisi yaşıdlarına uyğun deyil. Təbii ki, burada ailə faktorun nəzərə alacaq mütləq. Kiçik boylu ailənin uşağı təbii ki, kiçik olacaq. Amma baxırsan, atası, anası hündür boylu, uşağın balaca olmağı, yəni yaş kriteriyalarına uyğun deyilsə, inkişafdan qalır deməkdir. Bəslənə bilmir bəziləri sərt yiyəcəklərlə xüsusilə. Bu zaman əməliyyata göstərişdir. Bir də qulaqla bağlı ağırlaşma verə bilir. Qulaqda maya toplanmasına səbəb ola bilir ki, bu da elə bir halı gördüksə, avtomatik ət kiçiksə də, böyüksə də əməliyyata gedir. Bir də təbii ki, simptomların daha yüngül olduğu, ətin kiçik olduğu xəstələrdir ki, bunlara dərman müalicəsi. Ən azından əti böyüməyə qoymamaq və ya mümkünsə biraz kiçiltmək şəklində istifadə olunur. Və heç bir şey edilməzsə də, onu da deyim, 10 yaşdan sonra itib gedir. İnsanlar deyə bilər ki, niyə o zaman əməliyyat edirik? Çünki müəyyən ağırlaşmalar qoyub insanda gedir. Belə ki, bu insandan üz quruluşu dəyişir, adenoid üzü dediyimiz üz inkişaf eləyir. Dişləri əyri çıxır, nəmi çənəsi uzun sov olur, damaq inkişafdan qalır və s. kimi gözlərin altına qaralar əmələ gəlir. Bunlar olmasın deyə biz əməliyyat edirik və yaxud da müalicə edirik. Yoxsa təbii ki, 10 yaşdan sonra onsuz da qalmırlar. Amma bizə də suallar, təbii ki, sizə də müraciət edirlər. 23-25 bu yaşlarda da yenə adenoid toxuması olan şəxslər. Bu artıq hansı hallardadır, xüsusi hallardadır? Bu çox az hallarda görür, nadirən görür. Amma çox maraqlıdır ki, bu yaxınlarda mən bir ay içində bəlkə də 2 elə xəstə eləmişəm. Neçə yaşında? Biri 31 yaşında idi, biri də 20 yaşdan yuxarı idi. Amma normalda gördüyümüz şey deyil bu, sizə deyim. Bu, ya çox ciddi allergiyası var, ya nə bilim, ailəvi səbəblərdən qaynalan artıq, onu çox açıqlamaq da mümkün deyil. Amma
normalde 10 yaşından sonra çok nadiren görsənir. Ama iş olarak veya da zarar olarak hastaya eynidir. Yani uşağa ne zarar verirse böyüye de eyni zarar. Yani nefeste çetinlik yaradır. Başka bir şey değil. Ameliyatı da alınır ve bir problem de kalmır. Həmçinin boğaz əti deyirlər el arasında tonzilektomiya da eyni tərzdə göstərişlər varsa bəli, artıq əməliyyata mütləq göstərir. Sadəcə burada bir dənə belə bir şey var ki, əgər pasiyent məsəl üçün 40 yaşındadırsa, 40 yaşında və yaxud 50 yaşındadırsa, bunda adenoid kimi bir şey görürsənsə, adenoiddan öncəliklə pis bir şey düşünməlisən, əksi ispat olunana qədər bəd xasiyyəri düşünməlisən. İspat eləməlisən ki, bəd xasiyyəli deyil, o zaman adenoid kimi əməliyyat edə bilərsən. Onu da qeyd edeyim. Aydındır. Doktor, bizim sizin olan vaxtımız bitdi. Çox təşəkkür edirəm gəldiyiniz üçün. Mən də dəvət edirəm. Gözəl məlumatlarınız üçün. Çox sağ olun, yenə gözləyicisi. Bəzi tamaşaçılarımız bir daha xatırladım ki, qonağımız Türkiyənin Hacettepe Üniversitetinin məzunu, hal-hazırda Mədəri Hospitalda fəaliyyət göstərən uzman otorinolaringoloq Tural Hacı Mirzəyev idi. Digər mövzumuza keçməmişdən əvvəl sponsorumuz Dünyaya Göz Bakı Xəstəxanasına təşəkkürümü bildirmək istəyirəm. Fəaliyyətinə 1996-cı ildə başlamış Dünya Göz Xəstəxanalar Qrupu ən müasir texnologiyaların köməyi ilə gözlə bağlı bütün istiqamətlərdə yüzlərlə müalicə üsullarını tətbiq edir. Yüz minlərlə xəstənin göz sağlamlığına qovuşmasını təmin edən Dünya Göz Xəstəxanası 2017-ci ildən artıq Bakıda da açıldı. Dünya Göz Bakının müasir texnologiya ilə təchiz olmuş binasında miyopiya, hipermetropiya və astigmatizm müalicəsində istifadə edilən təkmilləşmiş lazer texnologiyaları, yeni texnoloji məhsul olan ağıllı göz içi linzalarının tətbiq edildiyi katarakt əməliyyatları, mikrocərrahiyyə təcrübəsini tələb edən korneya xəstəliklərinin müalicəsi, diabetlə əlaqəli göz xəstəliklərinin müalicəsi, retina xəstəlikləri, göz nevrologiyası, göz ətrafı estetik əməliyyatları, qlaukoma və üveitin müalicəsinə qədər böyük və uşaq göz sağlamlığına dair bütün sahələrdə göz sağlamlığı xidmətləri göstərir. Dünya Göz Bakı Xəstəxanası ilə əlaqə saxlamaq üçün 012 404 44 69 nömrəsinə zəng edə bilərsiniz. Həkim işini canlı olaraq izləyə bilməmisinizsə, sizə maraqlı olan hansısa məlumatları qaçırmısınızsa, heç narahat olmayın. Xəzər Media YouTube kanalına abunə olun, həkim işini rahat-rahat izləyin.